Realdasız az önce haber verdiğimiz kimi Binəqədi rayonu ərazisində yerleşen boya fabriki yanır ve hazırda hələ də yanğın devam etməkdədir. Aldığımız ilkin məlumata əsasən 700 kvadrat metr ərazini artıq əhatə edir yanğın ve bir neçə dəfə artıq güclü partlayış şəklində yanğın devam edir ve bura cəlb olunan texnika yanğını söndürməyə cəhd göstərir. Əraziyə xüsusi reflərlə sadə vətəndaşlar buraxılmır, çünki hazırda bu ərazi təhlükəli hesab edildiği için sadə vətəndaşlar polislər tərəfindən bu istiqamətə buraxılmır və qeyd edeyim ki, bura Dövlət Yanğından Mühafizə Xidmətinin 32 texnikası və 160 canlı qüvvəsi cəlb olunub. Onlar yanğını söndürməyə cəhd göstərirlər, lakin boya fabrika olduğu üçün yanğının qarşısını ala bilmirlər. Kimyavi maddələr olduğu üçün yanğın daha da şiddətlənir və qeyd edeyim ki, bura Fövqəladə Hallar Nazirliyinin əməkdaşları aldıqları ilkin məlumatdan sonra 20.19'dan etibarən əraziyə cəlb olunublar və o vaxtdan bəri bütün qüvvələrini yanğının söndürülməsinə səfərbər ediblər. Yanğının yayıldığı ərazilər görürsünüz ki, kadrlardan da hazırda söndürülməyə çalışır. O isə artıq kiçik ərazini əhatə elədiyi üçün oranı artıq söndürülməsinə demək olar ki, nail olunub. Lakin zavodun digər istiqamətində olan hissəsi də yanğın hələ də davam edir. Biz ən son məlumatları Binəqədi rayonunda yanan boya fabrikindən ən son məlumatları diqqətinizə çatdırdıq. Əldə etdiyimiz yeni məlumatlar olduqca da sizlərin diqqətinə çatdırmağa davam edəcəyik. Mütləq şəkildə realın efirini izləməkdə davam edəyəm.